İlk baxışda bu tikirinin nə olduğunu bilmək çətindir. Ordubadın Nüsnüs kəndindən kənarda, ucqar bir yerdə yerləşir. Biləndə ki, bura hamamdır, onda yenə adama maraqlı gəlir ki, niyə kənddən belə aralıda tikilib? Səbəbini deyəcəyik. Amma əvvəlcə buranın məhz hamam olduğunu sizə göstərək. Hamama daxil olmaq üçün 12 pilləkən aşağı enməli oluruq. Və budur. Əsrlər keçsə belə öz möhtəşəmliyini və qədimliyini hələ də qoruyub saxlayan bir yeraltı möcüzəsi ilə qarşı-qarşıyayıq. Bu hamamı digər orta əsr hamamlarından fərqləndirən əsas xüsusiyyət isə divarlarının, günbəzin və eyni zamanda tağ tabanlarının dağdaşları ilə inşa olunmasıdır. Hamamın içərisi isə günbəz və tavanın mərkəzində yerləşdirilən baca vasitəsi ilə işıqlandırılıb. 18-ci əsrə aid edilən bu hamamın ümumi sahəsi 213 kvadrat metrdir. Çay və dağdaşından tikilib. Çay daşı ilə hər hansı bir memarlıq abidəsini inşa eləmək çox çətindir. Çünki çay daşları bilirik ki, ağır olur, nəmi özünə çəkir. Yəni bunun, bu daşın xüsusiyyəti belədir. Və hamamlarda istifadə edilməsi də məhz onun termal xüsusiyyətindən qaynaqlanıbdır ki, çay daşları tez qızır və tez soyuyur. Düz bucaqlı formada inşa edilən hamam yuyunma salonu və köməkçi otaqlardan ibarətdir. Bir həftə ərzində, misal üçün, iki dəfə bu hamam yanmalıdır. Hamam qızdırılıb hazır vəziyyətə gələndə xüsusi adam var idi. Buynuz var idi əlində, zurna fasonu, buynuz. O buynuzu çalanda, məsəl üçün, kətdə əhali bilirdilər ki, bugün hamam günüdür, hamam hazırdır. Ümumi sahəsi 213 kvadrat metr olan hamam iki sferik günbəzlə örtülüb. Otaqları qızdırmaq üçün samandan və odundan istifadə edilib. İsti su hovuzu isə yuyunma salonuna bitişi inşa olunub. Çıxan bu səs deməyə əsas verir ki, bu olduğumuz yerin altı boşdur. Deyilənlərə görə burada hovuz olub və hamama daxil olan su burada cəmləşərək digər salonlara ötürülüb. Eyni zamanda yuyunma və soyunma salonlarını bir-birinə bu tamburlar birləşdirib. Deyilənlərə görə tamburlardan əvvəllər ayaq üstə keçmək mümkün olub, lakin hazırda bu mümkün deyil. Bəs niyə kənddən aralıda, dağ ətəyində tikilib bu hamam? Bu, su mənbələrinin bu ərazilərdə olması ilə izah edilir. Su dağın ətəyindəki bulaqdan saxsı borular vasitəsilə hamama gətirilir. Hamama gedən su buradan götürülər. Bu, böyük bir dərədə o mənbəçi o yüksəkliyində, o yüksəkliyi olan yerdə də bundan əzələ arpa budu əkərdilər. Artıq zaman öz işini görüb, hamamın salonları yararsız hala düşüb, hovuzun su ambarının üzəri torpaqla örtülüb. Odur ki, şərq memarlığı üslubunda inşa edilən bu unikal abidənin ciddi bərpaya ehtiyacı var. Ordubad rayonunda yerləşən dövlət qeydiyyatına alınmış 299 abidədən 200-ü məhz Ordubad şəhərində yerləşir, xüsusilə böyük əhəmiyyət kəsb edir və belə abidələrdən biri də qeyd etdiyimiz kimi Nüsnüs hamamıdır. Nüsnüs hamamı yerli əhəmiyyətli abidə olsa da, o özünə məxsus həcm plan quruluşu ilə, özünə məxsus memarlıq xüsusiyyətləri ilə digər abidələr içərisində seçilir və həmin abidənin bərpası ilə bağlı əlbəttə ki, müəyyən işlərin görülməsi təmin ediləcəkdir. Qədim hamam bərpa olunandan sonra turizm marşrutuna daxil edilə bilər. Bura bizə nə qədər sirli və maraqlı göründüsə, şübhəsiz ki, turistlərin də diqqətini çəkəcək. İlham Vəliyev, Rəşidə Zülfüqar və Ağali Rəhimov, Günel Habirqızı, ASTV Xəbər.